Axır ki bu kanalda uzun müddət sonra yeni bir video çıxdı və yeni videonun bu qədər ləngimə səbəbi əslində mənim öz şəxsi işlərimin bir qədər çoxalması və həmçinin bu müddət ərzində mən başa düşdüm ki, YouTube üçün video hazırlamaq, onu ərsəyə gətirmək, çəkilişlər olsun, montaj olsun, həqiqətən asan iş deyilmiş. Amma buna baxmayaraq, mən YouTube kanalı yenə də atmaq istəmirəm. Çünki filmləri çox sevirəm. Bu müddət ərzində nə qədər yeni filmlər oldu və onların hamısını əslində müzakirə etmək istəyərdim. Bu səbəbdən bu videoda yeni bir format yoxlayacağam. Daha çox danışıq tipli olacaq bu video və siz də mütləq videonun sonunda yazın nə dərəcədə bu formatı bəyəndiniz. Bu videoya mövzu seçərkən mən hesabladım ki, təxmini hansı müddətə bu video hazır olacaq. Və belə gördüm ki, oktyabrın 30-u 31-nə düşür və bu da təbii ki, nə günlərdir? Halloween günlərdir. Halloween isə əslində çox maraqlı bayramdır. Düzdür, bizdə tam qeyd olunmasa da, əslində çox xüsusi günlərdən biridir. Öz atmosferi ilə, dekorasiyaları ilə və həmin günlərdə xüsusi atmosfer yaranır. Halloween daha da maraqlı etməyin yollarından biri təbii ki, yaxşı bir film seçməkdir. Lap yaxşı olar əgər bu bir horror film olarsa. Və bu videoda sizə öz bəyəndiyim horror filmlər seçmişəm. Xüsusi horror filmlərdir. Bizim bildiyimiz adi screamerlərlə dolu olan filmlər deyil. Bu horror filmlər daha çox öz atmosferi ilə, orada yaşanan hadisələrlə, yəni sizin dərin hisslərinizə toxunacaq həqiqətən qorxulu filmlərdir. Bir çox adamlar tanıyıram ki, horror filmləri ümumiyyətlə ciddiyə almır və onları bəyənmir, çünki onlarda heç bir məna görmür və hətta deyirlər ki, orada olan screamerlər mənə çox narahat gəlir və mən hətta razılaşıram ki, həmən screamerlər bir insanı qorxutmaq üçün əslində ucuz yollardan biridir. Amma bu siyahıda görəcəyiniz filmlərdə adi screamerlər olmayacaq. Orada baş verən hadisələr və filmin atmosferi sizi daha dərindən qorxudacaq. Hər bir filmin sonunda qorxu səviyyəsinə görə həmənki filmə 5 üzərindən bir qiymət verəcəm. Və beləliklə sözü çox uzatmaq istəmirəm. Halloween gecəsində izləyə biləcəyiniz top 5 qorxu filmi. Getdik. Və 5-ci yeri biz başlayırıq Ritual filmi ilə. Filmin ssenarisinə görə 5 dost barda oturublar, pivə içirlər, futboldan danışırlar, yəni bildiyiniz əsl kişi məclisi və həmənki söhbətlərin birində onlar planlaşdırırlar ki, gələn yay hara istirahətə gedək variantların arasında Ibiza var, fərqli ölkələr. Amma onlar qərarlaşdırırlar ki, gedək Norvegiya meşələrində dincələ və həmənki məclisin sonunda onlar bardan çıxdıqlarında aralarından 2 dost qərar verir ki, mağazaya girsinlər və biraz da pivə götürsünlər. Onlar mağazaya daxil olanda görürlər ki, satıcı qanlar içində yerdədir və başa düşürlər ki, mağaza qarət olunur. Dostlardan biri qorxaraq sıraların arasında gizlənir, amma biri həmənki qarətçilərə rast gəlir və başlayırlar onun özünü soymağa. Əvvəlcə təbii ki, bütün pullarını alırlar, digər əşyalarını və sonda onun evli üzüyünü istəyirlər və həmən adam üzüyü verməkdən imtina edir. Buna görə qarətçilərdən biri elə bıçaqla onun yerindəcə öldürür. Bu hadisə digər gizlənən dost üçün bir travmatik hadisəyə çevrilir. Çünki bu hadisədə o özünü günahkar bilir və qorxaqca gizləndiyinə görə əsasən başlayır özünü günahlandırmağa bu vəziyyətdə. Üstündən bir müddət keçəndən sonra həmənki dost qrupu həqiqətən də Norvegiya meşələrinə yollanmağa qərar verirlər ki, həmənki vizit zamanı ölən dostlarını da orada yad edə bilsinlər və onların gəzintisi zamanı hava qəflətən dəyişməyə başlayır, güclü yağış başlayır və onlar qərar verirlər ki, meşə içindən daha da qısa yoldan keçsinlər. Meşəyə daxil olduqda isə artıq yollarını itirirlər, həmçinin hava qaralır, gecə vaxtıdır və bu müddət ərzində çox güclü yağış başlayır və bu anlarda çox spoiler vermək istəmirəm. Meşədə onların qabağına qəribə, maraqlı artefaktlar çıxır və sonunda onlar bir evə rast gəlirlər. Taxtadan tikilmiş köhnə bir evdir və qərar verirlər ki, bu yağışlı gecəni ən azından burada keçirə bilərlər və sabahleyin də yollarına davam etsinlər. Və təxmin elədiyiniz kimi evə daxil olduqda başa düşürlər ki, bu tam da adi bir ev deyil. Ev çox maraqlı artefaktlarla doludur. İkinci mərtəbədə isə ümumiyyətlə başı olmayan bir insan figurudur, hansı ki əllərində maral boynuzu tutub. Və onlar qərar verirlər ki, buna fikir verməsinlər, ən azından yatsınlar, dincəlsinlər və sabah yola davam etsinlər. Onlar yuxuya gələndə bizim baş rolda olan personaj gecə yenə də yuxusunda həmənki ölən dostunu görür.
başlayır yenə də özünü günahlandırmağa və qorxaraq yuxudan ayılanda görür ki, meşənin ortasındadır və sinəsində qan izləri var. Təbii ki, başa düşə bilmir ki, meşədə necə oyanıb. Bu anda evdən qışqırtı səsləri gəlir. Evə qayıdanda görür ki, bütün dostları bunu kimi gecə qorxulu yuxular görüblər, hamısı çox pis vəziyyətdədir. Dostlardan biri isə ümumiyyətlə yoxdur və onun qışqırtı səsləri ikinci mərtəbədən gəlir. Qalxıb yuxarıda görürlər ki, ümumiyyətlə paltarsız vəziyyətdə həmənki o bayaq dediyim fiqura səsləyir və onunla paraleldə hansısa qəribə dualar oxuyur. Bu hadisədən sonra onlar tez hazırlaşırlar, evi tərk etməyə çalışırlar. Çıxanda isə görürlər ki, meşədə evin ətrafında olan bütün ağacların üstündə qəribə simvollar çəkilir və filmin ən maraqlı hadisələri də elə bundan sonra başlayır təbii ki. Deməli, Ritual filminə nəyə görə baxmalısınız? Əgər siz yağışlı gecə, meşə atmosferli bir film axtarırsınızsa, mütləq ki, bu film sizin çox xoşunuza gələcək. Maraqlı rituallar haqqında, dini mövzularda sizin marağınızı çəkirsə, Ritual filmini mütləq izləməlisiniz. Şəxsən mən bu filmə ilk dəfə baxanda çox bəyənmişdim onu öz atmosferinə görə. Sadəcə finalını məncə çox daha yaxşı eləyə bilərdilər. Və beləliklə Ritual filminə qorxu səviyyəsi 5 üzərindən 1 veririk. Biz də davam edək ikinci filmə. What the fuck is that? Dördüncü yerdə olan bu filmi siyahıya əlavə etməyi düşünəndə əslində çox fikirləşirdim ki, əlavə edim yoxsa yox. Çünki film özlüyündə əslində horror film deyil. Baxmayaraq ki, janrında göstərilir ki, horror filmdir. Amma mən deməzdim ki, bu horror filmdir. Çünki qorxu elementləri filmdə demək olar ki, yoxdur. Bunun əvəzində isə çox anormal səviyyədə bir suspens var. Söhbət təbii ki, Mother filmindən gedir. Başrolda Jennifer Lawrence və Javier Bardem'in olduğu və filmin də rejissoru xüsusi stili ilə tanınan Darren Aronofsky'dir təbii ki. Və yəqin ki, sizdə artıq fikirlər yaranır, bu nə cür bir film olacaq. Filmin ssenarisinə görə böyük bir evdir meşənin ortasında və onların yaxınlığında, qonşuluqda heç kimin olmadığı bir evdə ər-arvad yaşayır. Xanım evin remontu ilə məşğuldur. Evi yanğından sonra hissə-hissə bərpa edir. Yoldaşı isə krizisdən keçən bir yazıcıdır və bizə filmin əvvəlində göstərirlər ki, onların necə sakit və gözəl bir həyatı var. Günlərin bir günündə bütün bu rahatçılıq onların evinə gələn bir qonaqla pozulur. Həmən bu qonaq onların evində bir müddət qalandan sonra getmək bilmir və getdikcə çox sırtıq bir qonağa çevrilir. Getmək əvəzinə ondan sonra onun yoldaşı da gəlir və çox böyük çətinliklə o qonaqları evdən yola sala bilirlər. Növbəti gün isə daha böyük bir hadisə baş verir. Yazıçı uğura nail olur və onların evinə onlarla avtoqraf almaq, onunla görüşmək istəyən pərəstişkarları gəlir və filmin əvvəlində bizə göstərilən həminki o rahatçılıq, bütün o düzən təbii ki, getdikcə yox olmağa başlayır və evdə çox qəribə hadisələr baş verir. Və bu hissəyə qədər sizə təbii ki, gələ bilər ki, çox normal bir filmdir, amma sizi inandırıram ki, filmin ortasından sonra axırına doğru baş verən hadisələri gördükdə bu film sizi təəccübləndirməyə bacaracaq. Təbii ki, bu film çox dərin filmdir. Onun mövzusunda çoxlu dini göndərmələr görsənir. Çox kiçik bir spoiler verim, hətta filmin sonunda qanibalizm mövzuları da qaldırılır. Və bu əslində izlənməsi çox çətin filmlərdən biridir. Baxmayaraq ki, çox da qorxulu deyil, amma ümumilikdə filmdə baş verən hadisələri gördükdə izlənilməsi çox çətin bir filmə çevrilir. Və təbiidir ki, bu filmə neytral qalan insanlar yoxdur. Bu filmi çox güman ki, ya çox bəyənəcəksiniz, yaxud da ki, bu filmə nifrət edəcəksiniz. Mən ilk dəfə bu filmi izləyəndə ilk kateqoriyaya aid olan insanlardan. Məncə Mother filmi çox yaxşı filmdir. Baxmayaraq ki, mən onu cəmi bir dəfə izlədim və açığı izləməyi də təzədən düşünmürəm. Amma Halloween gecəvizə daha da maraqlı rənglər qatmaq istəyirsinizsə, Mother filmi çox yaxşı bir seçim olardı. Və qorxu səviyyəsi 5 üzərindən 2 veririk. It's just never enough.
Keçək üçüncü yerə. Üçüncü yerdə Ari Aster'in rejissoru olduğu Midsommar filmidir. Bu filmlə bağlı əslində mənim xatirələrim var. Yadıma düşür ki, premyera gecəsi ilə getmişdim baxmağa və yeganə filmdir ki, bəlkə horror janrında təbii ki, zalda çox maraqlı reaksiyalar var idi. Düzdür, qorxulu olan hissələr də var, amma bizim zalda şəxsən filmin sonunda hamı başlayırdı gülməyə. Film pis olduğuna görə yox, amma filmin sonunda təbii ki, qəribə hadisələr baş verir orada. Qorxudan çox sanki bir qədər gülüş yaradır, amma bu filmi pis edirmi? Təbii ki, yox. Ssenariyə görə Dani adlı bir qızın bacısı çox böyük bir krizis dövründən keçir. Depressiyada dərin və öz bacısına son bir mesaj göndərərək həm özünü, həm də ki, gecə vaxtı yatan valideynlərini öldürür. Bu hadisə təbii ki, Daniya çox böyük bir travma verir və o da artıq böyük bir depressiyanın içindədir. Və təbii ki, bu ağır dönəmdə onun ən böyük dəstəkçisi gözlənilən kimi onun yaxın insanın boyfrendi olmalıdır. Amma bu müddət ərzində paraleldə onun dost qrupu da xarica getməyə planlayırlar. Onların həm də ki, diplom işinə görə dostlardan biri təklif edir ki, gəlin mənim kəndimə gedək. Orada həm siz yeni təcrübələrlə tanış olarsınız, həm də ki, orada gördüklərinizi öz diplom işinizdə gələcəkdə istifadə edə bilərsiniz. Həmçinin dostlardan biri tövsiyə edir ki, Daniel'i də çağıra bilərsiniz, çünki çox çətin bir dönəmdən keçir. Yəni ki, ona da müsbət təsir edər. İşlər elə gətirir ki, bu gəzintiyə Daniel'i də dəvət edirlər, baxmayaraq ki, həmənki o dost qrupunda bir çox adamlar bunun yaxşı ideya olmadığını düşünürlər və ümumiyyətlə narazıdırlar onun gəlməyi ilə bağlı. Həmənki kəndə çatdıqda isə onlar görürlər ki, bura çox xüsusi bir yerdir, əvvəz onları çox yaxşı, pozitiv qarşılayırlar. Amma bir müddət keçdikcə görürlər ki, bu kəndin çox qəribə adət-ənənələri var. Onlar üçün normal olan bəzi şeylər həm bizim başrol personajlar üçün, həm də ki, biz izləyicilər üçün çox anormal dərəcədə şiddətli və qorxulu bir vəziyyət almağa başlayır. Filmlə bağlı danışmağı burada dayandırmaq istəyirəm, çünki sizə başqa spoilerlər vermək istəmirəm. Halloween gecəsi üçün seçilə biləcək məncə ən yaxşı filmlərdən biri olar və təbii ki, bu filmin rejissoru möhtəşəm Ari Aster'dir və onun haqqında biz hələ danışacağıq və beləliklə qorxu dərəcəsinə görə Midsommar bizdən 5 üzərindən 3 alır. I don't know why you invited us. That's why you look so guilty right now, because you know. We only do this every 90 years. I was most excited for you to come. İkinci yer Weapons. Weapons filmi əslində bu il çıxmışdı, bu ilin yayında və onu premyera gecəsi izləmə imkanım oldu və sizə deyim ki, Weapons'ı izlədikdən sonra bu fikrə gəldim ki, son illərdə izlədiyim ən yaxşı horror filmlərindən biridir. Filmin ssenarisinə görə məktəblərin birində, bir sinifdə gecə ilə bütün uşaqlar yoxa çıxırlar. Bir uşağı çıxmaq şərti ilə. Və kiçik bir aydınlatma da eləyim. Məktəbdə digər bütün siniflərdə hər şey qaydasındadır. Cəmi bir sinifdə bu hadisə baş verib. Weapons'ı nəyə görə izləməlisiniz? Birincisi, möhtəşəm aktyor heyəti. Julia Grace, hansı ki, mən onu bu filmdə kəşf elədim və bu yaxınlarda öyrəndim ki, o Fantastic Four-da Silver Surfer rolunda canlandırırmış ki, orada ümumiyyətlə onu tanımaq olmur. Və təbii ki, bu filmdə də həmənki aktrisa möhtəşəmdir. Ondan əlavə Josh Brolin filmdə itən uşaqlardan birinin valideyni, o da bu filmdə çox böyük rollardan birini daşıyır. Həmçinin filmin çox maraqlı çəkiliş tərzi də var. Bildiyiniz klassik horror tərzində deyil də, filmi bölmələrə ayırıblar kitab bölməsi kimi və bizə göstərirlər ki, bu hadisələr hər bir personajın gözü ilə nələr görüb və nələrdən keçib və hər şey necə yaşanıb. Və belə-belə personajdan personaja keçərək biz axırda gəlirik çıxırıq kulminasiya hissəsinə və çox unikal bir yanaşmadır. Sanki filmi puzzle kimi başlayırsan yıxmağa və filmə xüsusi bir şarm gətirir bu yanaşma. Sizin Halloween gecənizə seçiləcək ən ideal variantlardan biri olacaq. Weapons'a 5 üzərindən 4 veririk. This is where the story really starts. Və beləliklə gəldik çatdıq birinci yerə.
Əslində birinci yerə film seçimi edərkən çox düşünməmişdim, çünki seçim mənim üçün çox aydın idi. Bu Ari Aster'dan olan təbii ki Hereditary filmidir. Çox xüsusi bir filmdir. Əslində bir çox siyahlarda, toplarda, qorxu filmlərindən mövzu düşəndə ən yüksək sıralarda olan filmlərdən biridir. Filmin ssenarisinə görə ilk baxışdan çox normal bir ailə öz normal həyatlarını yaşayırlar və bir gün həmənki qardaş bir partiyaya yollanır. Anası isə xahiş edir ki, bacı da özünlə apar, bütün gün evdədir, sıxılır və məcburiyyətdən o da öz bacısını partiyaya aparmalı olur. Və həmənki partiyada oğlan əylənir, öz dostları ilə danışır və bu anlarda bacısı isə stolun üstündə olan şirniyyatlardan başlayır yeməyə. Səhv eləmirəmsə ya şokolad, yaxud da ki fıstıqlara onun allergiyası var və həmənki şirniyyatın tərkibində onlar olur və təbii ki tezliklə onda boğulma başlayır, boğazı şişir və nəfəs ala bilmir. Qaçaraq qardaşından kömək istəyir və qardaşı başa düşür ki onun allergiyası tutub və onlar yüksək sürətlə xəstəxanaya getmək istədikdə yolda yağış başlayır. Bacısı artıq dayana bilmir, nəfəs ala bilmədiyindən maşının pəncərəsini açır və başını çölə çıxardır ki hava ala bilsin və onların yolu davam etdikcə yolda onların qarşısına bir heyvan çıxır. Oğlan məcburiyyətdən rulu qəflətən çevirdikdə yolun kənarında olan bir stolba, yəqin artıq bir çoxlarınız təxmin edirsiniz, bacısının başı. Və bu hadisədən sonra şok içində qalan oğlan maşını dayandırır və güzgüdən arxaya baxanda artıq başa düşürsünüz nə olub və o bir neçə dəqiqə şok vəziyyətində elə qaldıqdan sonra birbaşa maşını sürür evə və gəlir yatmağa. Dərsə valideynlərinin qışqırtı səsinə oyanır və demək olar ki, filmin də əsas hadisələri elə bu andan sonra başlayır. İlk öncə onu deyim ki, Halloween gecəsini tək keçirəcəksə və ya ümumiyyətlə gecə tək baxmağa, horror film axtarırsınızsa, bu filmə baxmamağınızı tövsiyə edirəm. Çünki əmin ola bilərsiniz ki, bu filmi izlədikdən sonra həmən gecə yuxunuz qaçacaq və ümumiyyətlə tək izlənilməsi məncə məsləhət olmayan filmlərdən biridir. Və yəni ki, siz soruşacaqsınız, bu film nə ilə belə qorxuludur? Hereditary bizim bildiyimiz klassik horrorlar kimi deyil. Tam əksinə, film ilk bir saatda sizi ümumiyyətlə qorxutmağa çalışmır. Adətən klassik horrorlarda necə olur? Bizi suspens içərisində saxlayırlar. Sonra hansı bir screamer baş verir və sanki sən o anda öz emosiyalarını çıxarırsan. Bilirsən. Amma bu filmdə vəziyyət belə deyil. Səni suspense içərisində saxlayırlar. Çox da belə screamerlər də baş vermir ki, sən o emosiyalarından qurtula biləsən. Tam əksinə, səni o emosiyalarda saxlayırlar və o yığılır, sanki bitməyən bir qorxu içində qalırsan. Filmin artıq ortalarından sonuna doğru həqiqətən çox qorxulu bir vəziyyət almağa başlayır. Və təbii ki, filmi xüsusi edən məqamlardan biri də onun rejissoru Ari Aster'dir. Hansı ki günümüzdə qorxu ustası kimi tanınır və bu filmdən sonra A24 studiyası artıq dünya səviyyəli tanınmış bir studiyaya çevrilir. Artıq spoilerlər vermək istəmirəm bu filmlə bağlı da. Bir onu deyim ki, əgər Halloween gecəsi siz bu filmi seçsəz, əmin ola bilərsiniz ki, qorxulu bir gecə yaşayacaqsınız. Ona görə hazırlaşın. Və beləliklə Hereditary filmi qorxu səviyyəsinə görə bizdən 5 üzərindən 5 alır. Charlie! What's happening? Və belə biz çatdıq siyahımızın sonuna. Ümid edirəm ki, bu filmlər sizin Halloween gecənizə biraz daha maraqlı rənglər qatacaq. Gələn görüşlərə də sağ olun.